Hazırda Bakı Expo mərkəzində kənd təsərrüfatı və qida sərgisi keçirilir. Hazırda sərginin açılışıdır. Sərgidə 30-dan çox ölkədən 400-dən artıq şirkət iştirak edir. Sərgi 2 gün davam edəcək. Hörmətli xanımlar, hörmətli cənablar, sizin hər birinizi bu gün bu möhtəbər, bu möhtəşəm tədbirdə salamlayıram. Bu günləri növbəti dəfə biz Caspian Agro və World Food sərgilərinin açılışında sizinlə birlikdə iştirak edirik. Bugünkü sərgidə həm aqrar sahədə, həm də qida sahəsində həm Azərbaycanın, həm də dünyanın ən qabaqcıl şirkətləri təmsil olunurlar. Bildiyiniz kimi, son illər Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən modernləşmə və davamlı inkişaf sahəsində, siyasəti sahəsində, iqtisadiyyatın bütün sahələri kimi aqrar sahədə özünün inkişaf mərhələsinin yeni mərhələsinə daxil olmuşdur. Bu günləri aqrar sahənin inkişafı ilə bağlı qarşımızda qoyulan əsas vəzifələr ölkənin ərzaq təhlükəsizliyini təmin etmək, bu məqsədlə torpaq və su resurslarından səmərəli istifadə etməkdir. Və təsadüfi deyil ki, son illər Cənab Prezident tərəfindən həyata keçirilən davamlı islahatlar nəticəsində aqrar sahədə biz mütəmadi olaraq hər il bu sahədə artımın görürük. Təsadüfi deyil ki, ötən il aqrar sahədə artım 4,6% olmuşdur. Həm bitkiçilik sahəsində, həm heyvandarlıq sahəsində bu artım müşahidə edilmişdir. Və bu ildə, bu ilin birinci rübündə artım kənd təsərrüfatı sahəsində 3,6% təşkil etmişdir və hesab edirik ki, ilin sonuna qədər bu artım daha da yüksələcəkdir. Əlbəttə ki, qarşımızda qoyulan bu vəzifələrin, yəni kənd təsərrüfatı sahəsində məhsuldarlığın artırılması, ölkənin ərzaq təhlükəsizliyinin yaxşılaşdırılması əsas şərtlərindən biri aqrar sahədə mütərəqqi və modern texnologiyaların istifadəsidir. İnnovasiyaların tətbiqi fermerlərimizin çəkdikləri xərcləri daha da azaldır, onların işini daha səmərəlidir və əldə etdikləri məhsuldarlığı daha da yüksəldir. Və biz bugün sevinirik ki, Caspian Agro sərgisi, o cümlədən World Food Azərbaycan sərgisi fermerlərimiz üçün çox gözəl və əlverişli bir mühit yaradır. Və bu mühitdə bizim fermerlərimiz həm Azərbaycan şirkətləri tərəfindən, həm də aparıcı dünya şirkətləri tərəfindən aqrar sahədə, aqrar texnologiyalar sahəsində, innovasiyalar sahəsində ən mühüm yeniliklərlə tanış olmaq imkanına malikdir. Bu yaradılmış sərgi məhz ilk növbədə Azərbaycan fermerləri üçün yeni bir şəraitdir, əlverişli bir şəraitdir. Biz çox sevinirik ki, Caspian Agro sərgisi ildən ilə böyüyür və bu sahəyə ildən ilə maraq artmaqdadır. Təsadüfi deyil ki, keçən illə bu ilki nisbətdə sərginin həcmi təxminən 2000 kvadrat metr daha da artmışdır. Şərqidə iştirak edən şirkətlərin sayı daha da artmışdır. Bu da ki, həm Azərbaycanda həyata keçirilən aqrar islahatların nəticəsidir. Çünki bilirsiniz ki, aqrar texnologiyalar bazarında aparılan Cənab Prezident tərəfindən liberallaşma siyasəti şirkətlərin aqrar sahəyə marağını daha da artırmışdır. Və artıq leasing bazarında xüsusilə də liberallaşma, ədalətli rəqabət mühitinin yaratılması bu sahəyə marağı daha da yüksəltmişdir. Bu günləri ənənəvi texnologiyalarla yanaşı sərgidə, yəni kənd təsərrüfatı texnikaları, qida sahəsində əldə olunmuş nailiyyətlərlə yanaşı, bizim fermerlərimizə yeni innovasiyalar, yeni startaplar da təqdim ediləcəkdir. Yəni artıq bu startaplar ən əlamətlər cəhəti budur ki, gənc Azərbaycan fermerləri tərəfindən, ixtiracıları tərəfindən təqdim edilir və bizim həm yerli fermerlərimizə, həm də Azərbaycana təşrif buyurmuş qonaqlarımıza təqdim edilir.
Bununla yanaşı Azərbaycanda aqrar sahədə gələcəkdə tətbiq edilə biləcək ən yüksək yeniliklər, ən axırıncı yeniliklər, dronlar, tətbiqlər və digər dəqiq əkinçilik texnologiyaları fermerlərimizə təqdim olunacaqdır. Hesab edirəm ki, bizim fermerlərimiz bu yeniliklərdən istifadə edərək bizim cənab prezident tərəfindən qarşımıza qoyulmuş əsas vəzifəni yüksək məhsuldarlıq və torpaq və su resurslarından daha səmərəli istifadə etmək vəzifəsinin icrasında nailiyyətlər əldə edəcəklər. Mən hər birinizə təşəkkür edirəm və fürsətdən istifadə edərək bugünkü qonaqlarımıza, xüsusilə də Belarusiyanın baş nazirinin müavini və onu müşahidə etdiyi nümayəndə heyətinə, o cümlədən bu sərginin təşkilində eyni ilə əziyyət çəkmiş qida təhlükəsinin agentliyinə də öz təşəkkürümü bildirmək istəyirəm və hər birinizə bu sərginin təqdim etdiyi maraqlı deməli, texnikalardan, yeniliklərdən bəhrələnməyi dəvət edirəm, xahiş edirəm və burada gördüyünüz yenilikləri təkcə özünüz yox, regionlarda və digər deməli, bu sahədə çalışan həmkarlarınızla bölüşməyə çağırıram. Çox sağ olun, uğurlar. Hörmətli cənab nazir, hörmətli qonaqlar, xanımlar və cənablar, mən də sizi Qida Təhlükəsizliyi Agentliyi adından 25-ci World Food Azərbaycan sərgisinin açılış mərasimi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Bildiyiniz kimi, artıq 25 il bundan öncə təməli qoyulmuş həmən bu sərgi hər il yeni-yeni nailiyyətlər əldə edir və getdikcə də genişlənməkdədir. Cənab Nazirin çıxışında qeyd elədiyi kimi, hətta keçən ilə nisbətdə bu il bu sərgilərin həm həcmi həddindən artıq çoxalmış, eyni zamanda burada iştirak edən şirkətlərin də sayı artmışdır. Təsadüfi deyil ki, keçən ilki sərgidə qida sənayesi üzrə təmsil olunan şirkətlərin sayı 402 olduğu halda, bu il həmin şirkətlərin sayı 440-a çatmışdır. Ümumilikdə şirkətlərin iştirak payı isə təqribən 27-28%-ə qədər artmışdır. Bu da bilavasitə onu göstərir ki, Azərbaycanda investisiya mühitinin yaxşılaşması, mümbütləşməsi, sahibkarlara olan qayğı və Cənab Prezidentin Azərbaycanda bu sahədə keçirdiyi islahatların getdikcə öz təzahürünü göstərməkdədir. Mən bir məsələni qeyd eləmək istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyi də bu sərgidə iki güşə ilə təmsil olunur. Güşələrdən biri bizim hal-hazırda akreditasiyadan, beynəlxalq akreditasiyadan keçmiş və Qida Təhlükəsizliyi İnstitutunun nəzdində olan müxtəlif sahədə ekspertizaları həyata keçirdə bilən qida laboratoriyasının bir hissəsinin göstəriciləridir. Digəri isə sərgin həyatyanı sahəsində nümayiş etdiriləcək və ilk dəfə üçüncü dərəcəli biotəhlükəsizlik göstəricilərini özündə təcəssüm elətdirən səyyar və çadır tipli laboratoriyalar öz əksini tapacaqdır. Yüksək patogen xəstəliklərin ekspertizasını çox qısa bir müddətdə həyata keçirdə biləcək laboratoriyalar sizin diqqətinizə təqdim olunacaq. Bir məsələni də nəzərinizə çatdırmaq istəyirəm ki, bu iki sərgidə qida sənayesi sahəsində yeni texnologiyalar, eyni zamanda qida zəncirinin bütün mərhələlərində iştirak edən müxtəlif şirkətlər öz nailiyyətlərini sərgiləməkdədir. Mən fürsətdən istifadə edib bu il 25-ci bizim yubiley sərgimizə qatılan bütün iştirakçılara Qida Təhlükəsizliyi Agentliyi adından öz uğurlarımı diləyirəm və əmin olduğumu bildirirəm ki, bu cür sərgilərin və bu cür tədbirlərin təşkili həmin şirkətlərin gələcəkdə öz sahələrində nailiyyətlər əldə eləməyə dəstək olacaqdır. Diqqətinizə görə təşəkkürümü bildirirəm. Bakı Expo mərkəzində kənd təsərrüfatı və qida sərgisi keçirilir. Sərgidə 30-dan çox ölkədən 400-dən artıq şirkət iştirak edir. Hal-hazırda sərginin açılış mərasimidir. Siz açılış mərasimindən canlı yayıma baxdınız. Biz gün ərzində real TV olaraq sərgidə işləyəcəyik və
sərgidəki stendlərlə, o cümlədən burada baş verən proseslərlə sizi tanış eləməyə çalışacaq.